Türkiyədəki güclü zəlzələdə xeyli sayda yaxınını itirən belki Kutay Şahin intihar edib. Hatayda da dağıntılar altından sağ çıxarılan 20 yaşlı gənc babasının yanına Ada pazarına gedib. Orda bir müddət onunla yaşadıqdan sonra ötən gün canına qəsd edib. O, sosial şəbəkə hesabında "siz zənn edirsiniz ki, həmişə tanıdıqlarınızı öləcək" sözlərini yazaraq intihar edib. Türkiyənin Konya şəhərində müəmmalı nəhəng çuxur əmələ gəlib. Bu barədə Türkiyənin xəbər saytı Hürriyyət məlumat yayıb. Bildirilir ki, Türkiyənin Anadolu'nun mərkəzi hissəsində yerləşən Konya şəhərində 1400 kvadrat metr sahəsi olan çuxur əmələ gəlib. Karapınar kəndində açıq sahədə diametri 100 metr, dərindiyi 12-15 metr olan bu çuxur qəfil peydə olub. Hazırda ekspertlər onun yaranma səbəblərini araşdırır. Yerli sakinlər belə hadisələrə öyrəşiblər, çünki bölgədə yüzdən çox çuxur var. Konya Texnolo Universitetinin krater araşdırma mərkəzinin direktoru Fətullah Arıq Anadolu Xəbər Agentliyinə bildirib ki, kraterin Türkiyədə 6 və 20 fevral tarixlərində baş verən zəlzələlərlə heç bir əlaqəsi yoxdur. Qeyd olunur ki, suda həll olunan suxurlarda torpağın hərəkəti nəticəsində çuxurlar əmələ gəlir. Bəzilərinin dərinliyi 1 metri keçmir, bəziləri onlarla yüzlərlə metr yerin altına çatar.